Bugün günün ikinci yarısından itibaren ülkemizde hava şəraiti kəskin değişib. Milli Hidrometeorologiya Xidməti temperaturun xeyli enəcəyini, havanın yağıntılı keçəcəyi, sulu qar, qar yağacağı, bəzi ərazilərdə güclü külək əsəcəyini proqnozlaşdırır. Havanın kəskin dəyişməsilə əlaqədar müvafiq qurumlar da əhaliyə xəbərdarlıq edib. Havanın temperaturunun anormal gedişi gözlənilir. Temperatur kəskin aşağı düşəcək, yollar buz bağlayacaq. Ekologiya ve Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətinin məlumatına göre, ölkə ərazisində gecəyə doğru güclü şimal-qərb küləyi əsəcək. Bakıda ve Abşeron yarımadasında fevralın 8-i günün ikinci yarısından hava şəraitinin ara bir yağıntılı olacağı gözlənilir. Gecəyə doğru yağıntının sulu qara keçəcəyi ehtimalı var. Həmçinin fevralın 9-unda sulu qar, qar yağacağı gözlənilir. Havanın temperaturu ötən günlərlə müqayisədə tədricə 8-10 dərəcə aşağı inəcək. Gözlənilən küləkli hava şəraiti ilə əlaqədar Fövqəladə Hallar Nazirliyi, Bakı Şəhər İcra Hakimiyyəti Baş Dövlət Yol Polisi İdarəsi əhaliyə müraciət edib. Onlar vətəndaşların təhlükəsizlik qaydalarına riayət etməyə və ehtiyatlı olmağa çağırıblar. Həmçinin Dövlət Dəniz və Liman Agentliyinin gəmi hərəkətinin idarə edilməsi mərkəzi tərəfindən Azərbaycan ərazi sularında üzən gəmilərə xəbərdarlıq edilib. Aşma və yaxud da qopma ehtimalı olan əşyaların yaxınlığında və ya altında nəqliyyat vasitələrini saxlamasınlar. Sürət həddini minimuma endirməlidir, nəzərə almalı ki yol örtüyünün sürüşkən olması yol nəqliyyat hadisəsinin baş verməsinə də zəmin yaradır. Piyadalar da öz növbəsində onların rahat və təhlükəsiz hərəkəti üçün nəzərə tutulan piyada zolaqlarından yer üstü və yer altı keçidlərdən keçərək yolu keçsinlər. Dəniz üzgüçülüyün təhlükəsizliyini təmin etmək məqsədilə mütəxəssislər gəmilərin təhlükəsiz şəkildə lövbər sığınacaqlarına dayanmasını təmin ediblər. Ümumiyyətlə gəmilərin müvafiq lövbər sığınacaqlarına yerləşdirildikdən sonra onların təhlükəsiz şəkildə lövbərdə durması prosesində radarlar və avtomatik identifikasiya sistemi, yəni AI sistemi vasitəsilə fasiləsiz olaraq nəzarət olunur. Qeyri-sabit hava şəraitinin fevral ayının 10-na kimi davam edəcəyi gözlənilir. Havanın temperaturunun kəskin aşağı enməsi ilə əlaqədar aidiyyatı qurumlar gücləndirilmiş iş rejimində fəaliyyət göstərəcəklər. Aytac Babayeva, Azər Nağıyev, ATV Xəbər.